Sana dostlar bir şey barədə danışmaq istəyirəm. Deməli, neçə vaxt TikToka video atmırdım. Daha doğrusu atırdım, atmışdım da. Hətta o günləri ən axırıncı attığım video Ukraynanın Yevroviziya təmsilçisinin paltarını təhlil eləmişdim. Yəni onun geyimini onun haqqında danışmışdım. Ancaq ondan sonra yenə video attım və gördüm ki, videomun izlənmələri yenə düşüb aşağıya. Çünki əvvəl təzə bu səhifəmi quranda, bura video atanda baxış sayı məsələn 1000 baxış gəlirdi. Hətta bəyənmələn 20, 30, 40 olurdu. Baxış sabitlədiyim 2 dənə videodan görürdük də. Amma kimsə yenə tər barmaq eləyibsə, yenə o barmağın dil saxlamayıb, tər barmaq eləyibsə, izlənmələr aşağı düşür, 100-dən yuxarı qalxmır. Bəyənmə sayı da 3-dən 4-dən yuxarı qalxır. Əslində normalda TikTokun alqoritmasında, yəni tam təmiz işləyəndə, bir səhifə tam təmiz TikTokda işləyəndə, ona barmaq olmayanda, yəni sən müdaxilə edilməyəndə, o səhifəyə video atan kimi TikTok həmən əgər o paylaşılan video onun alqoritmalarına, topluluq kurallarına uyğundursa, məsələn, topluluq kurallarına uyğun o deməkdir ki, məsələn, bir video qoyanda əgər o videoda 6-18 bir şey varsa, söz işlədilirsə, TikTok avtomatik olaraq həmin videonu silir və sənə sistem bildirimi göndərir ki, məsələn, sənin göndərin, məsələn, ölkə ərazisində, öz ölkənin daxilində, məsələn, topluluq kurallarını ihlal etdiyi üçün kaldırılır ya da ümumən TikTokun öz alqoritmasına uyğun olmadığına görə topluluq kurallarını ihlal etdiyi üçün kaldırılır. Eğer böyle bir şey gelirse onunla başa düşürsən ki, hə, TikTok'a həqiqətən sənin qoyduğun video uyğun deyil. Amma əslində normalda TikTok'un alqoritması belə işləyir ki, TikTok onun üçündür ki, yəni sən maraqlı videolar çəkərsən, qoyarsan, nələr haqqında danışırsan, insandan maraqlı çəkən şeylərdən danışırsan və TikTok sənə o imkanı yaradır ki, yavaş-yavaş öz səhifəni böyürürsən və bunun sayəsində də sən artıq canlı yayımçılığa imkanı verir, pul qazanmaq imkanı verir, labellara, markalara özünü tanıtmaq imkanı verir. Yəni o sənə o şansı yaradır ki, yəni sən elə ki, sosial mediadan tanınıb daha geniş kütlələrə çata biləsən də, yəni bütün arzularını əldə edə biləsən. Yəni nə istəyirsənsə, nə arzu edirsən, onu rahat şəkildə o sənə bir şeylə qapını açır. Yəni sən kimə desən, o bəlkə də uzun müddət çəkər, o qapı sənə tez açılmaz, amma biraz üzərində işləsən, sosial mediada paylaşımlarınla özünü yüksək bırakırsan, bir barmaq çıplatmayla biraz üzərində işləyəndən sonra bütün arzuları həyata keçirə bilərsən, sənin əlində olar. Amma TikTok səhifəsinə barmaq olunanda, yəni videoların izlənmələrinə müdaxilə olunanda, o artıq izlənmələr aşağı düşmür və 500-dən, 600-dən, 700-dən, 800-dən aşağı olur. Bəyənmələrdə 3-dən 4-dən yuxarı qalxır. O saat baxan kimi hiss olunur ki, hiss edirsən ki, indi fırsat deyil ki, yəni belə pis çıxmasın, yəni mal da deyilik də, bilirik ki, nəsə müdaxilə olunmuş ki, o videoların izlənmələri aşağı düşür. Çünki məsələn, blogerlərdə, məşhur blogerlərin səhifələrinə baxanda görürsünüz ki, məsələn, mavi işarəli səhifələr var da, onların səhifələrinə baxanda görürsünüz ki, videolarda məsələn 193 min, 200 min baxış var, məsələn 20 min bəyənmə var, 30 min bəyənmə var, 40 min bəyənmə var, ay insan, əslində belə olmalıdır. TikTok'un algoritması budur. Yəni ay insan, əslində belə olmalıdır. TikTok'un algoritması budur. Əslində normal TikTok'un algoritması belə işləyir. Təzə başlayan adamlarda, əgər mənim kimi məsələn, indi mən birinci dəfədə bura başlamıram, mənim çox səhifəm var, kursların hamısının içinə eləyiblər, eləyən eləyib, indi bilmirəm nə yaxayında oldu, amma eləyən eləyib, pis günə qoyurlar. Məsələn, əl işi səhifəm də olub, o da ilk günündə olub gedib. Sonra başda, məsələn, kinolardan, seriallardan videolar hazırladığım, hələ özümün paylaşmadığım səhifəm var, bunun da içinə bir müddət sonra qoyub gedib. Yəni məqsəd odur ki, səhifə irəliləməsin, böyüməsin, bu qabağa getməsin, elə qalsın olduğu yerdə salsın, elə deyil. Hər dəfə bir səhifəni çevirməmiş başqasını açanda o ziyan da olmaz. Bir insanın bir səhifəsi olar, o səhifəni böyüdərsən. Artıq insanın o ruhsal, spiritual enerjiyasını da əminlər. Yəni o elə bir şey yaxşı olmayanda, yəni hər hansı bir şey həvəs göstərirsən, maraq göstərirsən və sənin o işin yaxşı olmayanda, istədiyin kimi getməyəndə, sənin artıq spiritual energiyanda, ruhsal energiyanda, o mental sağlığında aşağı düşür, sən özünü yaxşı hiss edə bilmirsən. Normalda təzə TikTok'a başlayan adamlarda sıfırdan məsələn səhifə qurulanda fərqi yoxdur. Neçənci səhifə açırsan, neçənci səhifəni qurursan, onun heç fərqi yoxdur. Sən səhifəni sıfırdan qurursan. Normalda səhifəni sıfırdan quranda, sıfırdan açanda, sən orada videoları atanda aynı insan, o videoların izlənmə sayı 500 keçir, bəyənmə sayı da 20, 30, 40 olur. Hələ təzə başlayanlarda 15, 10, indi məndəki kimi 20 izləyici olan adamlarda maksimum baxış sayı 1000 olur. Amma bir balaca izlənmə yüksələndə 500 keçəndə, 1000 keçəndə artıq olur 3000, 4000, 5000. Normalda belə olmalıdır. Neçə gündə video qoyuram, baxıram ki, 100-dən yuxarı qalxır. Yəni elə bilərlər ki, mən baxmıram, nəzarətdən qoymuşam, belə eləyim, qutadı yox. Baxaram görürəm, çünki TikTok'da videoların altında 3 qızıq işarəsi var. Nə qədər izlənmə gəlirsə, sən onu oradan baxıb görürsün. Uşaq deyirik ki, bilirik ki, təzə səhifə qurulanda o səhifəyə sıfırdan video atırsansa, takipçi hələ gələndə, yəni gələndə, gəlməyəndə, təzə gəlməyəndə, səhifəyə takipçi nətər gəlirsən, sıfır takipçi ilə ilk videonu qoyursan, TikTok sənin ilk videonu kəşfiyyata salır, o birisilərin arasında sizin üçün akısına kəşfiyyata salır, hamı baxır sənin səhifəni görür ki, ilk videosunu atıb, deməli buna dəstək olmaq lazımdır ki, yavaş-yavaş irəliləsin. Elə gəlirlər, onunla deyir, onunla paylaşır videolarını, görürlər, gəlirlər. Amma barmaq olunanda, müdaxilə olunanda, o izlənmələr aşağı düşür, o bəyənmələr aşağı düşür, sənin bütün nəziyyətinin içinə elə bir ki, eləyir, oturur sonra topla çay içir.
İçine koyup sonra elbette ki o sperma sonradan elbette ki lezzet alacak da ondan kebabını elədim görünür olacaq. Amma yaxşı bir şey deyil. Bir səhifəni qurursan, əziyyətlə üstündə işləyirsənsə, sən onu böyütməlisən yavaş-yavaş. Çox nəfər də çox doğulanlar sən onu yavaş-yavaş böyüyürsən. Amma uşağı böyütmək və sənar konusunu müdaxilə eləyəndən ötəri o. Uşağın sağlamlığı gedir, mentalı gedir, sənin bütün əziyyətin heç olur. İllərlə sən uşağın üstündə çəkdiyin əziyyət bərbad olur. Səhifə böyütmək elə bir şey. Sən onun üstündə əziyyət çəkirsən, sıfırdan qurursan, hətta oturursan, orada paylaşacağın videolar haqqında mətnlər də yazırsan, mövzular da yazırsan. O heç olanda düzgən.